ürəyim döyünürdü, az qala çıxırdı yerindən. İndi də 70 yaşlı Qazi Əhməd dayı ildə 2 dəfə ürəyindən müalicə alır. 70 yaşlı müsahibim deyir ki, əvvəlcədən xəstəliyindən xəbərdar olmayıb, anidən ürək tutmasından xəstəxanaya yerləşdirilib. Elə xəstəliyi haqqında da xəstəxanada olarkən öyrənib. Özünün də dediyi kimi, əgər əvvəldən yoxlansaydı, o zaman xəstəliyindən də tez xəbər tutardı. Mən də getmişdim Çaslı klinikaya, məndə aritmiya var. İndi ona müalicə olunuram mən. Müalicələr necə gedir? Əla. Bəlkə də Qazi Əhməd dayı kimi çox adam var ki, xəstəliyindən gec xəbər tutur. Elə baş kardioloq da həyəcan təbili çalır. Ürək damar xəstəlikləri artıq epidemik xarakter daşıyır. Azərbaycanda əhalinin orta yaş həddinin artması nəticəsində ürək çatışmazlığı halları da artıb. Belə ki, əgər Avropada 70 yaşdan yuxarı əhali arasında ürək çatışmazlığı 10% təşkil edirsə, bu rəqəm Azərbaycanda 70 yaşdan yuxarı əhali arasında 10-12%-dir. Ölkədə hər 1000 nəfərə 4 kəskin koronar sindromlu xəstə düşür. Hər 1000 əhaliyə 4 nəfər kəskin koronar sindromla xəstələr xəstəxanaya daxil olurlar. Dispanserizasiya aparılır nəyə görə ki, vaxtında erkən fazada xəstəlik araşdırılsın. Biz gözləməyik ki, xəstə miokard infarktı ilə gəlib xəstəxanaya daxil olsun. Onu qabaqlamaq lazımdır. Uşaq kardiyocərrahlar o biri ölkələrə gedirdi. Səhiyyə Nazirliyi tərəfindən aparılan səlahiyyətlərə görə bunlar hamısı xəstələr respublika daxili müalicə olunurlar. Ürək xəstəliklərinə kişilərə nisbətən qadınlarda daha çox rast gəlinir. Hürəliyeva, Rahib Səfərov, Space.